Regional hospitalın mütəxəssisləri yaşamaq gözəldir də. Ürək çatışmazlığı, bağırsaq xəstəlikləri və uşaqlarda immunitet problemləri ilə bağlı bütün suallarınızı mütəxəssislərimizdən müzakirələyəcəyik. Çənginəfəslik, ürək döyünmə, ümumi zəiflik, halsızlıq bu xəstəliyin ilkin əlamətləridir. Uşaqlarda immun yetməzliklər, tez-tez xəstələnmə halları və göğüs ürək barəsində danışacağıq. İshal, qanlı ishal, qarın nahiyəsindəki ağrılar və çəkinin itirilməsi xəstəliyin ilkin əlamətlərinə işarətdir. Sağlamlıqla bağlı suallarınıza bizimlə cavab tapacaqsınız. Diqqətiniz yaşamaq gözəldir də olsun.